Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye Prezidenti Recep Tayyip Erdoğan Adıyaman'a sefer edip. Akşam Maz haber verir ki o Adıyaman'daki AFAD Koordinasiya Mərkəzində Türkiyədə zəlzələdə zərər çəkənlərə yardım aparması ilə gündəmə gələn Sərvər Bəşirli ilə görüşüb. Qeyd edək ki, Sərvər Bəşirli bir müddətdir zəlzələ bölgəsində yardımla bağlı işlərdə iştirak edir. Onun Bakıda 07 markalı köhnə avtomobili ilə yardım daşıyarkən çəkilən fotosu Türkiyədə və Azərbaycanda gündəm olmuşdur.